Qaraçılar əlində mən burada yaşaya bilmirəm. Mənə narahat eləyirlər, qapımı sökürlər, pəncərəmi sökürlər. Mən bu barədə gedib icra hakimiyyətinə şikayət eləmişəm. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Yaqut İbrahimova bildirir ki, o 1985-ci ildən telemexanika zavodunun yataqxanasında məskunlaşıb. Qonşusu və qonşusunun qohumları tərəfindən narahat edildiyini və yaşadığı mənzilin əşyalarına isə zərər verildiyini deyir. O, bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də dəyişən heç bir şey olmayıb. Şikayətçi deyir ki, yataqxanada olan qonşusu Hacıqabulda yaşayan yaxınlarını gətirərək ora qeydiyyata salıb. Və o, bununla bağlı Mənzil İstismar İdarəsinin müdürü İsmail İsmailova məlumat versə də, heç bir tədbir görmədiyini və onu otaqdan çıxardığını qeyd edir. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək, ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bu şəhərinin Telemexanika yataqxanasında yaşayıram. 1985-ci ildən burada mənə qarşı qapı qonşu olan, qubad olan ailə. Hacıqabulun Ağacan kəndindən, özündən əlavə 8 nəfər bacıların, qardaşların hamısını gətirib salıb qeydiyyata. Burada yığılıblar bu seksiyaya, bunlar əlində mən burada yaşaya bilmirəm. Mənə narahat eləyirlər, qapımı sökürlər, pəncərəmi sökürlər. Mən bu barədə gedib icra hakimiyyətinə şikayət eləmişəm. Şirvan polis şöbəsinə şikayət eləmişəm. Yəni, polis şöbəsi deyir ki, icra hakimiyyəti baxmalıdır. İcra hakimiyyəti də deyir ki, polis şöbəsi baxmalıdır. Yəni ki, hələ ki, mənim şikayətimə baxılmır da, bunlar mənə burada narahat edirlər, mən burada bunların əlindən yaşaya bilmirəm. Evdə paltarımı yuyuram, qazdan istifadə edə bilmirəm, tokdan istifadə edirəm, hər bir. Yəni, yataqxananda heç bir şəraiti yoxdur. Mən yəni, qapı qonşunun əlindən burada yaşaya bilirlər. Taldora çıxanda üstümə hücum çəkirlər. Gedib hər bir yerə, bütün qurumlara şikayət eləmişəm. Qurumlar da hamısı bunların tərəfini saxlayırlar. Deyirlər, onu bizə tapşırıblar. Onların arxasında duranlar var. Sən ona heç nə eləyə bilməzsən. Yuxarı qurumlar da göndərdiyi məktublarımı, ərizələrimi, telegramlarımı aidiyyəti üzrə deyərək yenə də Şirvan şəhərin orqanlarına göndərirlər. Onlar da mənim şikayətimə baxmırlar. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət edirəm. Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edirəm ki, onlardan xahiş edirəm ki, mənə qarşı olan bu haqsızlıqlara qarşı yəni onlar mənə köməklik eləsinlər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupunun baş inspektoru Nizam Həmidovla əlaqə saxlayıb məsələyə aydınlıq gətirməsini istədik. Onun sözlərinə görə Şirvan şəhər sakini Yaqut İbrahimovanın Şirvan şəhər polis şöbəsinə etdiyi müraciətlə bağlı müvafiq araşdırma aparılıb. Lakin xanımın ərzədə qeyd etdiyi iddialar öz əksini tapmayıb. Bundan əlavə Yaqut İbrahimovanın ərzədə qeyd etdiyi bir neçə mülki xarakterli problemlərin araşdırılması üçün ona aidiyyatı üzrə şəhər məhkəməsinə müraciət etməsi tövsiyə olunub. Əlavə olaraq bildirmək istəyirik ki, Yaqut İbrahimova əsəb nevroloji xəstəliyindən əziyyət çəkir. Müvafiq səhiyyə orqanında rəsmi qeydiyyatdadır. O, əvvəllər də müxtəlif iddialarla Şirvan polis şöbəsinə müraciət edib, lakin onun iddiaları əsasız olub, deyə Nizam Həmidov qeyd edib. Daha sonra məsələ ilə bağlı Şirvan şəhər icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Yaqut İbrahimovanın qonşusu Qubadova Nailə Seyfəddin qızı 1995-ci ildən telemexanika zavodunun yataqxanasında yaşayır. Nailə Qubadova ilə 2020-ci ilin mart ayından kirayə müqaviləsi bağlanmış və onun ailə üzvləri kirayə müqaviləsinə qeyd olunmuşdur, deyə icra hakimiyyətindən bildirilib.